Salam dəyərli həmvətənlərim, hər birinizi salamlayıram. Allah sizi var eləsin, Allah sizi bərxudar eləsin. Zəki bəy, xoş gəlmisiniz. Sağ ol, sağ ol Qabil, Allah razı olsun. Bilirəm ki, darıxıblar sənin üçün də, mənim üçün də və bizim dediyimiz haqq sözünə. Özü çox bu ağır bir mübarizədir. Həddindən artıq iyrənc bir düşmənlə üzəyik biz. Ona görə də bütün mücadilə edənlərə Allahdan diləyirəm ki, Allahın nəzəri olsun başlarının üstündə. Allah onlara güc, qüvvə və qəlblərini genişləndirsin, əqillərini kamil eləsin, yaddaşlarını güclü eləsin. Moderatorlara da təşəkkür edirik burdan ki, sağ olsunlar ki, qoymurlar ki, trollar burada istədiyi kimi yazı yazsınlar. Buyur Qabil, buyur. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, bildiyiniz kimi Qabil şaxələndi, Qabil böyüdü. 3 gündür bizim məxvi və qeyri-məxvi görüşlərimiz davam eləyir. Dəyərli həmədən çox önəmli xəbərlər, çox sevindirici xəbərlər var, sadəcə demirəm. Özümündə də dönüş elədim, işimdə də dönüş elədim. İndən sonra ancaq burada siyasət və necə deyərlər, o əvvəllər olurdu da bu kanalın yarısı nəyə xidmət edirdi? Siyasət və bir növdə şoya bənzər hansısa məmurun, hansısa bir məşuqəsi, hansısa necə deyərlər, qeyri, hansı ki, bu siyasətə aid olmayan, biraz ya yaxın olan söhbətlər var idi ki, onu indən sonra TikTok-da eləyəcəyəm. Və deməli, Bakı vaxtına 23:00-da TikTok-umuzda yayın başlayacaq. İndi 5-10 dəqiqə gecikmə ola bilər. TikTok-da yayın başlayacaq. Mövzumuz yetim Sabirin tutulması və başqa kriminalların da tutulması olacaq. Və bunun tutulma səbəbləri. Bundan başqa Avropada təhsil olacaq, dəyərli vətənlərim. Bundan başqa, dostlar, Avropada təhsil, yetim Sabirin tutulması və Azərbaycan TikTokçuları olacaq mövzumuz. Və sağ olun ki, gəlib dəstək verdiniz, üzr istəyirəm. Sağ olun ki, gəlib dəstək verirsiniz, dəyərli vətənlərim. Hər tərəfli dəstəyinizə görə sizə çox təşəkkür edirəm. Bundan sonra deməli bu yayımın deməli gedişatı isə nə olacaq? Onu da başlıqdan görmüşsünüz. Zaten də burada da elan eləyəcəyəm. Burada da elan eləyəcəyəm. Bugünkü xəbərləriniz nə olacaq? Bugün nədən xəbər tutacaqsınız siz? Təcili İlham Əliyev niyə həbsxanalar tikdirir? Çox saylı. Bu bir. İkinci, fevralda yanacaq, bahalaşacaq, benzin bahalaşacaq, nə qədər, niyə, nə üçün, bunu da deyəcəm sizə. Növbəti təxribat, bu partlayış harada olacaq, onu da deyəcəm sizə, dəyərli soydaşlarım. Və Ukraynanın qələbə dolu xəbərlərindən bugün çox fırtınalı söhbətlər olub, ondan həm mən, həm Zəki bəy sizi xəbərdar eləyəcək. Əzəm edəm, yəni hər zaman istər YouTube-da, istər TikTok-da dəstəyinizi əski eləm. İndi bilirəm, TikTok-a təzə çıxdım. Dünən gördünüz, 7000-dən çox izləyicimiz oldu. Dünən gördünüz ki, hətta yeri gələndə hədiyələr də atan oldu. Düzdür, o bir insanlar orada fildi, müəyyən şeylər də atırlar. Mən bəzən qıcıqlanıram ona. Mən burnu uzun şeylər görəndə, mən İlhamın burnunu yadıma düşür. İlhamın burnu yadıma düşür, mən qıcıqlanıram. Fil atma da, başqa şey at da, başa dönüm sənin. Atma da fil, nə olar ki? Bilirəm, fil deyirlər, bahadır, 5 euro oldu. Allah saat köməyəsin, başqa şey at da. Fil atma, başqa şey at. 50 sent deyə at, heç onu da atma, lijbi mənə fil atma. O xortum görəndə mən İlham Əliyev yadıma düşür. Neysə, mehriban sözü ən gözəl sözdür də. Mehriban, olaq, mehriban. Ancaq mehriban yadıma düşür deyə ən zəhləm gedən sözdür. Şir, Heydər Əliyev, şirlə bağlı bilirsiniz də, gözəl addır Heydər. Heydər Əliyev yox, Heydər gözəl addır. Amma Heydər adı gələndə bu bir gorbacor yadıma düşür, dəli oluram. Ona görə bu Heydərdir, mehribandır. Bu birisinin nə sözü idi? Bu şey, bu fil, mil, burun, belə şeylər görəndə qıcıqlanıram. Yəqin ki, məni başa düşərlər insanlar. Hə, sonra hədiyə atmaq məsələsi. Atın da hədiyə. Niyə atmırlar ki? Qoy atsınlar. Mən zaten hədiyə görə çıxmıram ora. Atırlarsa da sağ olsunlar. Düzdür, 15 euro, 40-50 euro, 60 euro belə ola bilər ən yaxşı halda, amma ki yenə deyirəm, bilirsiniz ki mənim heç bir yerdən gəlirim yoxdur. Mənim heç bir yerdən gəlirim yoxdur. Yoldaşım da işləyirdi, əməliyyata gedəsidir, vəziyyət ağırdır.
Alman devleti de adamı iğneliyir ki, get cinən, işte cinən, çalış cinən. Ve bilirsiniz, uşağın ehliyeti, uşaq həkim asistantıdır, instituta hazırlaşır. 18 yaşı olasıdır bu yaxın vaxtlarda. Ancaq 18 yaşı olana kimi elə bir rastxodu artıq 550 eurodur. Bir neçə aydan sonra qalxacaq onun pulu 18 yaş tamam olanda. Ancaq ki, mənə hələ ki 6 yaş olan uşaqdan eyni pul verirlər. Ona görə bəli, sıxıntılar çoxdur. Hər tərəfi sıxıntılar, görüşlərə gedirik. Vacib məsələlər var ki, onlara pul xərcləməliyik. Bəli, göndərsən. O çirkin pulları nəyə saxlayıblar badvallarda, tonlarla? Nəyə saxlayıb, saya da bilmirlər. İnkasator sayır. Onları götünüzə soxacağıq bir-bir. Göndərin də, göndərin də. Bəlkə sadə biraz günahlarınızı yüdünüz. Göndərin, göndərin. Bəli, mən kim eləyirəm? Mən də siyasi məhbusları eləyəcəm. Mən də kim eləyirəm? Öz təhlükəsizliyim üçün eləyəcəm. Mən də kim eləyirəm? Mənə ağız açan, məni, bizi insan sayanları eləyəcəm. Yadınızda da Heydər Əliyev Naxçıvanda otururdu. Heydər Əliyev Naxçıvanda otururdu. Əsirləri gətirib Bakıdan, Elçibədin gizli söhbətini eləyib Bakıdan əsirləri verirdi. Özünü istədirdi. Bəli, bugün mübarizi niyə istəyirlər cəmaat? Niyə mübarizi Mənsimov istəyir cəmaat? Mübariz Mənsimovdan da yaramaz adam yoxdur. Açıq deyirəm mən burada. Mübariz Mənsimovdan da yaramaz adam yoxdur. Niyə amma onu istəyirlər? Sabah mən də ondan işim keçəcək, necə deyərlər, ölkə düzələndə o şirkətlərini, ölkədə fabrik zavodlar açmağını istəyəcəm. Amma bu gün mübarizi niyə istəyirlər? Niyə? Bütün hamı fəryad elədiyi, amma heç bir tərəfdən kömək olmayan insanlar, bütün ölkə ondan, həmən adamdan danışanda mübarizə ortaya düşüb ona yardım eləyir. Ona görə istəyirlər. Mübarizi. Bugün Kəmaləddin Heydər o biri nazirlərdən niyə çox istənilir? Haçansa Tovuza tərəf gedəndə yolda bir adama 500 manat veribdi, cipləri saxlayıbdı. İndi hər kəs düşünür ki, yenə də Kəmaləddin gələcək, kiməsə 500 manat verəcək, çörək verən naziriymiş, yox bir daşşaq başıymış. Əzizən vətənlərim, dəyərli soydaşlarım. Ona görə, bugün mən də, baxın, görürsün o qadına kömək elədik keçən illəri, odununa, suyuna, gəlirinə, evinə, ailəsinə, matras tapdı uşaqları yata. Hər yerdə bar-bar bağırır, prezident aparatında da ki, Qabil mənə yardım elədi. Qabildən Erşad mənə yardım elədi. Erşad, mağara media rəhbər. İndi yəni nə demək istəyirəm? Bax, belə fəryad edən insanlar olanda çıxırsan, bir dənə dəstək versən, mən də biləm, 100 minlik dəstək olası deyil ki, 5 minlik, 3 minlik, 500 manatlıq, 300 manatlıq bir dənə dəstək eləyirsən, çıxır hər yerdə deyir, İlham Əliyevin bu qədər yaramaz məmurları və özü eləmədiyini Qabil elədi. Ona görə xalqa özünü sevdirməyin bir yoludur. Dəyərli həmvətənlərim, dəyərli soydaşlarım. Baxın, əvvəllər hay-huy oldu, hay-huy oldu Qarabağ savaşında. 250 min dollara yaxın yardım elətdirdim. Mənə çıxırdılar insanlar. Qabil, orduya inanmırıq. Ordunun büdcəsinə də başında duranlara inanmırıq. Mən də başqa cürə o hərbiçiyəm. Dedim, dəstək olun, narahat olmayın. Türklər nəzarət eləyir. Amma əslində... Əslində, dəyərli vətənlərim, indi daha o fəryad eləyən qazilərin bir-ikisinə kömək eləyirsən, o mediada olanlar, TikTokda olanlar və çıxırlar deyirlər ki, bizə Qabil kömək elətdir. Qabil kömək elətdir. Və salam. Romanı tanıyır hamı, Romanı. Roma var o, apasın Roma. Hamı tanıyır. Niyə görə tanıyırlar Roma? Güclü uğurlar gəlib, gedib, hay, o qədər, o qədər, indi də bəlkə də var, amma Roma yardım eləyir, ət paylatdırır. Yo, Roma Ukraynadan minlərlə insanı, 12 min səhv eləmirəm, insanı maşınlar tutdu, çıxartdı. Ona görə tanıyır da Romanı. Tanıyırlar, kimlərsə sevirlər. Bəli, bəli. Deyələmə, bugünkü TikTok videomuz çox maraqlı olacaq. Yetim Sabirin tutulma səbəbindən danışacağım ortada bilmədiyiniz məsələlər var. Bilmədiyiniz məsələlər var. Üstəlik, dəyərli vətənlərim, tələbələrdən danışacağım Almaniyada tələbə təhsil sistemindən. Bundan da əlavə suallarınızı cavablandıracağım. Bundan da əlavə dəyərli dostlar, dəyərli həmvətənlərim. Deməli, Azərbaycan TikTokerlərinə də toxunacağam mən. Bəli. Bir də kimlərsə deməsin ki, Qabilin TikTokunu bağladacaqlar, nə bilim, nə caxlar, nə qayıracaqlar. 24 saatdə 40 min abunə. Necədir sizin üçün? 24 saatdə 40 minə yaxın abunəci, vot-vot 40 min olacaq.
Necədir sizin üçün? Saniyəyə neçə abunə gəlir? Mənə qabil deyərlər. Mənə türk oğlu deyərlər. Nə danışırsa bağlatdıracaqsınız İlham Əliyev. Hoppa, açacağım. 24 saatte yine 40 min olacak. Hele daha da çok olacak. Heç bu TikTok kanalımı heç mən YouTube'da reklam eləməmişdim. Dünən akşam birden elədim. Bugün baxın, 40 mindir belki de. Etmeyin belə. 1 milyondan da çok bakış var. Etmeyin, deyim 4-5 videoya 1 milyon bakış. Etmeyin. Qabil harda olsa səsini çatdıracaq bu xalqa. Qabil xalqın, xalq qabilin vazkeçilməzidir biləsiniz. Yolumuz Allah yoludur, yolumuz İmam Hüseyin yoludur, yolumuz demokratiya yoludur, yolumuz Amerika, NATO, belə sivil toplum quruluşları yoludur. Əzizən vətənlərim, yolumuz qərb yoludur. Bunun başqa alternativi yoxdur, ola da bilməz. Bu arada sizə bir şad xəbər verim. Birazdan üstünə basa basa, mehribanın üstünə basa basa deyəcəm birazdan. Artıq Avropa Parlament Asambleyası Azərbaycandakı seçkini boykot elədi. Azərbaycandakı seçkini artıq tanımır. Bu elə belə xəbər deyil. Azərbaycandakı seçkini artıq tanımır. Tanımır. Avropa artıq Azərbaycandakı seçkini boykot elədi. Avropa boykot elədisə deməli Amerikada boykot elədi. Güzel xəbərdir bu. Değerli vətənlərim, tək mən demirəm, Vanga da dedi, Biden de dedi, İlluminatilərin paylaşımını göstərdim, Əli Kərimli de dedi, Qabil de dedi, hər kəs dedi, Putin özü de dedi, İlham da 3 dəfə toplantıda dedi, bu yaxın günlərdə ancaq inqilab olacaq, xalq hərəkatları olacaq. Əzizən vətənlərim, Lukoldan belə hər şeyi satırlar. İndi də partladılar. Pulların qalanını da ərəb şirkətləri vasitəsilə çıxardırlar. Bakını belə satırlar. Hər şeylərini satırlar. Narahat olmayan. Bu xalqın canavarları, bu xalqın qabilləri, zəkiləri, mirzəlləri, turalları, eşadları və digə ölməyib ki. Bu Dəclə Fərat çayının qırağından gələnlər, bardan diskotekadan çıxanlar, tayfa bazlıqdan bar diskoteka prinsipindən ölkə idarə edənlər səfa çəksinlər, biz cəfasını çəkək. Narahat olmayın dostlar, narahat olmayın. Bunlara rakum gedəcəyik, rakum. Neyse, eləmədənəm, Zəki bəyə bir söz verək, dalından sensasiyalı xəbərlərcə. Bizim proqramımızı bilirsiniz, Zəki bəy Rusiyadan zaddan danışır. Şaqqıldadır Zəki bəy, dalından sensasiyalı xəbərlər gəldi. Dalından sensasiyalı xəbərlər gəldi. Ona görə bəyənin. Qabili bəyənməyən insan olmaz, olsa da o şəxsdə vicdan olmaz. Qabili bəyənməyən əlinə bayram nurlu baboş versin. Qabili bəyənin. Getdik, Zəki bəy buyurun. Sağ ol Qabil, sağ ol, Allah razı olsun. Mən biraz da enerjimi saxlayıram Zəki bəy TikTok'a, ona görə daha çox sizə yer verməliyəm bu arada. TikTok'da fırtına qopartmalıyam, təzə getmişəm ona görə, orada aləmi vuran bir-birinə. Buyurun. Elədir. Yəni mən burada istərdim əvvəlcə bu sözləri deyim ki, əgər işləyirsənsə, maaşın yalnız yeməyə, kommunal xidmətlərə çatırsa, yəni ki, işıq pılıdır, qas pılıdır, nə bilim ta... Belə də gücə bağla ilə bunu ancaq çatdırırsansa, o zaman sizin əməyiniz qul əməyinin dəyərindədir. Yəni nökər, qul dəyərindədir. Ya dərmana pul çatdıranmırsan, başqa bir meyviyə pul çatdıranmırsan, ancaq quru çörək, yəni bir 3 dənə, 4 dənə çörək ala bilirsən, böyrünə bir pendir ala bilirsən, ya bir göğət ala bilirsən, şükür edirsən ki, şükür gün neysə yedik. Yəni, vəziyyət bax belə bir şeydədir. Yəni, o olduqca çox acınacaqlıdır və o səfər dediyimiz kimi də ki, əgər cinayətkar, yəni mən bu sözləri belə demirik də biz, yəni əgər cinayətkar can alırsa, cinayət edirsə, insanı öldürürsə, bu cinayətkardır. Korrupsionersə dövləti məhv eləyir, dövləti dağıdır, dövləti yox eləyir. Başa düşün. Yəni, bu artıq bunu 30 il ərzində özünü şahidsizdə, yəni Qorbaqov Heydər Əliyev gələndən korrupsiyanı elə bir səviyyə gətirib ki, dövlətimiz günü-günüdən bir dənə ad qalıb Azərbaycan adı, bir dənə də bayraq adı qalıbdır. İndi bu söhbətə adlı bir söz deyəcəm, ona söhbət yox. İndi mən burada demək istəyirəm ki, artıq
Rusiyada vəziyyət o yerə çatıb ki, qadınlar etiraz edirlər, yəni kişilərimiz evə qaytar girən, belə bir söhbətlər olduqca çox yüksəlibdir. Amma ki, Rus dövlətinin öz imperiyasının üstünə özləri hücum eləmirlər. Yəni, Avropa Ukraynaya, yəni necə deyərlər, milyon mərmi ötürməyə hazırlaşır, yəni ki, döyüşmək üçün, yəni ki, Ruslar namına müharibə apara bilsinlər. Və bu olduqca çox və Rusiyanın 16 əlayəti deməli ki, donub, evlərdə turbalar partlayıb, isti gələn o sular kardan gəlir ki, evi qızdırsın, bunlar partlayıbdır, çox möhkəm soyuqlar var, şaxda 32-34 dərəcəyə çatır. Və belə bir vəziyyətdə hamı çıxırlar çölə, balkonda od qalayırlar, nəsə hardan kim taxta tapdı, ya bir köhnə mebili zadı varsa onları yandırır, babinəsinə qızınırlar. Həqiqətən evləri qızdırmaq olduqca çox çətin olubdur. Podmoskovi ətrafında, Peterburq ətrafında, bir çox əlayətlərdə, yəni Rostov, Zad, bütün bir çox şəhərlərdə. Vəziyyət olduqca şaxtalıdır. Hamısı da bir kəlmə çığırırlar. Cənab Putin, necə bizimkilər kişi gözü, biz cənab prezidentimizin arxasında dayanmışıq. Bunlar da həmin o cürünə xəstədirlər. Hamısı cənab prezident, Putin, pomagina, boşim, unas, eta, bida. Əsgərlikdə döyüş bölgələrində də elitni döyüşçü desant hərbiçiləri, desant vayskası, yəni ki ordusu artıq imtina edir boş hücumdan. Deyir ki, biz ölümə getmək istəmirik, biz hücum eləmək istəmirik. Bu nədir bizi bir avtomat versən əlimizə, bir iki dənə qranat versən ki, yer get hücuma. Nə havadan bizi qoruyurlar, nə tank var, nə deyir, BMT var, nə bilim, güclü silahlar var. Bu beləcə döyüşmək olmaz. Yəni artıq Rusiya ordusunun tərkib hissəsində də böyük yan təşviş baş verir. Həddindən artıq. Bu sözlə deyilib tarası deyil. Yəni ki, həqiqətən də adam hərdən mətəl qalır ki, gör girənə, gör bunlar nə gündədirlər ki, hələ bilmirlər ki, məsələn, nə məsələdir. Bu Rusiya barədə biz çox sözlər danışa bilər. Yəni, İngiltərədə gəldi şəxsən, məsələn üçün 2 milyard yarım funt sterling pul məsələsini qoydu ortalığa. 1 milyon da funt sterling dronların, yəni müəyyən cihazların alınması üçün dronlar üçün pul verdi. Amma 2 milyard yarım, yəni ki funt sterling isə hələ vermir. Məsələni qoyub tamam başqa cürə, bu ayrı bir söhbətdir. O barədə mən balaca açıqlama verəcəm sizə ki, nəyə görə onu o dəqiqə vermir, səbəb nədir burada, hansı aspektlər var, hansı kulminal toskalar var, hansı fazalar var ki, bunları açıqlamır, vermir. Yəni, bu ayrı bir söhbətdir. Amma mən istərdim burada sizə, məsələn, bir Rusun, məsələn, çıxışını qoyardım burada sizə ki, siz ona qulaq asasınız, başa düşəsiniz ki, görün, Ruslar da artıq bilirlər ki, Azərbaycan nə gündədir, Azərbaycanı kimlər idarə edir. Bu çox maraqlıdır və mən bunu istərdim ki, siz eşidəsiniz, biləsiniz. Фатальная ошибка. Начальник охраны Алиева, курд, руководитель аппарата президента, курд, государственное предприятие нефтяное принадлежит курду, семья Мехтиевых, курды, семья Пашаевых, самая влиятельная семья Мехрибана Алиева, кстати, является горскими евреями. Даже ключевые должности занимает там мэр Баку, Нахидживанская республика, это все курды. И даже азербайджанская диаспора в России управляют курды, кроме одного единственного азербайджанца. И кроме этого... Бытовала даже версия, что к созданию РБК мог быть причастен генерал-майор КГБ Гейдар Алиев. Об этом в свое время заявлял первый президент Азербайджана Абульфас Эльчибей. Дело в том, что Алиев по национальности курд. Теперь вы понимаете, почему народ Азербайджана держит в тотальной нищете и просто каждый день обкрадывает? Потому что курды просто ненавидят тюрков. И мне очень смешно, когда я слышу Карабах без земли, потому что я понимаю, что азербайджанцам не то, чтобы Карабах не принадлежит, и не принадлежит даже их азербайджанская земля. Yəni, mən burada nə demək istərdim sizə, Rusçan dedi bunu, doğrudan da düz də dedi, çox gözəl dedi. Yəni ki, Azərbaycanda bir dənə də olsun elə bir vəzifə yoxdur ki, orada kürd olmasın, PPK-nın yezdi kürd komandası olmasın. Yəni, bu artıq Rusiya da bunu bilir, Rusiya da bunu görür, yəni ondan da artıq TikToklarında, yəni müəyyən YouTube kanallarında bu söhbətlər gedir. İndi siz təsəvvüzə gətirin ki, biz nə gündəyik, bizi kimlər idarə edir, görürsünüzmü?
Yani ki Azerbaycan'da Azerbaycan'ı ancaq ve ancaq kürtler idare edir. Yani bir tane təmiz sırf Azerbaycanlı balası yoxdur ki Azerbaycan'ı idare eləsin. Mən burada bu korrupsiyadan ki söz deyəndə burada istedim o sözü dediğim ki Allah rəhmət eləsin, ölüb dünyasını dəyişib, o artıq öbürü dünyadadır. Müzəffər Bacırov. Onun Bakıda siz bilirsiniz ki bir körpü var. O deyirli ki Müzəffər tikdirib onu, Müzəffərin vaxtında tikirib o körpü. Çox maraqlıdır, nə maraqlıdır orada, mən onu sizə açıqlamaq istərdim. Bu arxivdə saxlanılıbdır bu sənətlər. Yani orada belə bir şey olmuşdu. Müzəffər edilər ki, bu körpünün tikilməsində çoxlu pul yiyilib. Müzəffər deyir ki, laf yaxşı, yiyilib də. Bütün orada işleyenler, mühendislerin, bütün orada fəhlələrin, bütün orada prarabların, ailələrini, uşaqlarını, körpələrini yığdı, qoydu körpünün altına. Görünürsünüz de Bakıda o körpü vardı, üstündən poiz da keçir, maşın yolu da var, her şey var o körpün üstündən. Yığdı onların hamısını onun altına, mühendislər de qoydu bu tərəfdə, dedi, baxın. Siz deyirsiniz ki, bunu möhkəm tikmişsiniz bu körpünü. Eğer buradan qatar indi keçəcək, maşın keçəcək, bu körpü yıxılsa sizin ailənizin başınız üstünə, sizin hamınız güllənənəsiniz. Hələ bu Komünist Partiyasının dövründə korrupsiyaya qarşı aparılan mübarizə idi. Görün indiyənəcən, Azərbaycanı idarə edənlərdən kimsə, başta bu Hinduşqabaş İlham Əliyev olmağının, kimsə bunu həyata keçirdi, hə? Ve ne kadar mesela bayağı ben bakıram mesela Azadlık Radyosu'nda kadın durur deyir ki ben qul bazarında işleyirəm. Orada çörek pulu için gündə çoğumsa bize deyir evde 4 tane çörek lazımdır. Ta dilene dilene kalıram deyir ki axırı ki o 4 çörek alıp aparım elə yaban çörek uşaqlar yesin evde. İndi baxın ki Azerbaycan ne gündədir. Həqiqətən çox acınacaqlı gündür. Çünkü düzünə gərək baxarda görək də insanlarımız hansı varlı barlanır da. Amma biz vaxtı ki bunlara təkliflər də eləmişik ki, bana barlanmışsan, barun qalsın səndə. Get xaricdə, harada istəyirsən, ya Azərbaycanın özündə, zavod fabrik tikinə, yenə qazancinə. Amma bunlar hinduşka başlar da başa düşmürlər. Eşşək qədər də ağılları yoxdur bunların, açıq sizə deyirəm. Eşşək qədər də ağılları yoxdur ya. Çünki eşşək ağıllı heyvandır. Ağılsız heyvandır. Amma bunların ağlı o səviyyədədir. O məsələn durur deyir ki, xalq cəhbəsi üçün neçə ildir orada da naftalan iyi versin. Ay İlham, ay bir gel, sən ne iyi versin? Neçə ildir o prezident postunda oturmuşsan? Ay baş yuva bütün Azərbaycanın qeyrətli kişilərinin, xalqının daşı küsün sənin baş yuva. Sən ne gündəsən? Bəs ne iyi versin orada? Mən çünkü anlayamıram. Hansı cəhənnəm iyi səndən gəlir orada oturmaqdan. Çünki bambılı kimi səni oynadırlar, yumurta açılışına yollayırlar, astanovka açılışına yollayırlar, nə bilim, maşında nə bilim, pərdə var, nə var, o söhbətə səni qatırlar. Prezidentdə dövsən, bir prezident kimi. İndi də ki, bundan sonra da səni nə Amerika tanıyacaq, nə İngiltərə tanıyacaq. Yəni, özünü çox biyabır, çox alçaq bir vəziyyətə gətirib qoymuşsan. Seçkin lazım deyə söhbət yox, ama insan kimi seçki eləyər də. Madur adın da... Venezuela'nın prezidentin Maduro'nun da günündən pis günə qalasan sən. Bu həqiqətdir, həqiqətdir. Düzdür. Burada məsələn çağırışlar olur da. Məsələn bəzi insanlar çağırırlar ki, hamı mitinga qalxsın, mitinga dursun, mitinq ayağa qalxsın filan eləsin. Amma bir şeyi başa düşmək lazım. Biz bir dəfə mitingə qalxmalıyıq. Mən mitingin əleyhinə deyiləm. Miting lazımdır, amma mitingə bir dəfə qalxmaq lazımdır. O da ki elə qalxmaq ki, biz bütün dövlətimizi özümüzə qaytaraq. Elle o bağlı, bütün Azerbaycan xalqı. Çünkü söhbətler çok aparlar, ama haberler yok ki, rayonlarda vəziyyət necədir. Çok bərbat, çok acınacaqlı bir gündədir. Ve bir halda ki, insanlara koymurlar ki, toyuq saxlasın ki, evde öz yumurtasını gitsin, toyuq əti kəssin gitsin. Toyuqları da qadağan elə saxlamağa. Da bu rejimden siz nə gözləyirsiniz? Makarona da camadın pulu yoxdur almağa ki, en ucuz. O makaron ki, halbuki ondaki zəhər eləyiblər başdan ayağa. Həqiqətən də zəhər eləyiblər. Çünkü bu belə makaron olmamalıdır. Çünkü neye göre bu Abdullah Bari gözel alçaq bir qeyrət bu unun da içine zehir katırlar. Min cürə haqsablar katırlar. Bu sözlə deyiləsidir. Yağın içine, duzun içine, necə deyirlər, şəkərin içine. Min cürə zehir kimyavi maddeler katırlar ki insanlarımız tez dünyasını dəyişsin.
Yani onu başa düşmək lazımdır. Əsas məsələ odur ki, hamı birgə gərək başa düşsün ki, bir dəfə biz qalxmalıyıq, qalxanda da elə qalxmalıyıq ki, bütün bu rejimi. Mən məsələn dünən sıraya gün bir neçə dəfə zəng vurmuşdu və təklifler edildilər. Yəni narazıçıları var da müəyyən qədər şey. Mən onları məsələn üçün dedim ki, mən verilişdə hər halda bu sözü deyərəm, qabil deyişdilər. Çünki həqiqətən də sizin əgər qabildən hardasa, məsələn özünüz dilinizlə məclisi qabili çox sevirik, onun arxasındayıq, onunla bərabər hər şeyə gedəcəyik, ölümünə zəng gedəcəyik. Amma yəni narazıçılarımız var. Yəni narazıçılığınız varsa, audio səslə qabilə səs yolluyun, zəng eləyin, qabilə deyin ki, qabil, bax filan yerdə məsələn bizim narazıçılığımız var da. Yəni biz müəyyən şeydən biz narazıyıq, məsələn bunu sən, məsələn belə deyəndə biz məsələn üçün narahat oluruq. Əgər narahat olursunsa mütləq qabilə audio səs atın. Deyin ki, qabil, bizim səninlə söhbətimiz var, filan bir haqqısaba görə, ya filan bir söhbətə görə. Ondan əlavə də mənə zəng eləyənlərdən bir nəsidir ki, mütləq silahlı üsyan lazımdır, silahlı üsyan. Mən dedim, bilirsən, qardaşlardan birinə, dedim ki, mən düzgün başa düşkünə, silahlı üsyanı dedim, neçə ildir deyirsən, ən azı dedi 10 ildir deyirəm, dedim, lap yaxşı. Bax, dedim, 10 ildir sən silahlı üsyan deyirsən, kim sən səs və səs verir? Qayıtdı, dedi ki, heç kim. Dedim, sən onda nə deyirsən, çünki xalq, yəni o lideri qəbul eləmir, dələ kim ki silahlı üsyan istəyir. Mən şəxsən dedim 30 ildir. Müharibəsiz, deyirəm ki müharibəsiz 40 dəqiqə bu rejimi həbs eləmək olar. Heç kim maraqlanmır. Heç kim bu şey, YouTube-da da mənim belə bir çıxışım var, qoymuşam da ki, bu rejimi 40 dəqiqəyə həbs eləmək olar. 40 dəqiqəyə. Müharibəsiz. Tank lazım deyil, avtomat lazım deyil, pulemyot lazım deyil, təyyarə lazım deyil. Müharibəsiz bunu həll eləmək olar. Amma görün mənim səsimə səs verən olub, ne deyənəcəm? 30 il deyəm, bunu deyirəm ha. Bir Allah şahidi ki, Bakıdan olandan ne qədər insanlara bunu demişəm mən. Demişəm, hazıram əskərin olmağa, ancaq razılaş ki, nədən başlamaq lazımdır, haradan başlamaq lazımdır, necə başlamaq lazımdır. Bu planı dedim, nöqtəsi nədən işlənilib hər şeyi. Ki 40 dəqiqə bu rejimi həbs eləmək olsun. Amma səsimə səs verən olub mu? O boyda hərbiçilər, məsələn ki, deyirik də Polad Həşimov, Allah rəhmət eləsin, şəhid olub, qəni-qəni. Bəyən Polad Həşimov bilmirdi ki, Tərtər haqqısabında nələr elədilər. Onun ətrafında olan generallar, zabitlər, polkovniklər bilmirdilər ki, Tərtər haqqısabında nə inirlər. Niyə onlar birləşib bu rejimə qarşı bir silah işlətmədilər, həmin o Xanlar Vəliyevə, Nəcməddin Sadıqova, hərbi nazirə qarşı, deyək ki, İlhama qarşı qalxmırsınız. Çoxsa bunlara qarşı qalxıb təpələrini, güllərini niyə vurmadınız orada? Və yaxud o qazilər ki, başlayırlar danışmağa ki, biz cənab prezident, biz belə bir çətin vəziyyətdəyik. Avalam, əskərlikdə ola-ola, döyüş bölgələrində ola-ola, siqareti gətirmişsə pulu ilə satan yerdə niyə o satan adamların təpəsinə gülləri vırmırdınız? Hə? Bax, niyə vırmırdınız? İndi də deyirsiniz ki, evə girə bilmirəm, utanıram, anam mənim pensiyasını gözləyirəm, anamın ya atamın. Yəni, düz oturaq, düz danışağında, yəni hər tərəfli. Yəni, hər tərəfli danışağında, yəni hər tərəfli baxalım bu suallara da. Və bu boyda silah əlinizdə ola-ola siz haqsızlığı görə-görə, yiyirsiniz o haqsızlığı, hələ durub kimdənsə də nəyəsə ümid gözləyirsiniz. Kim, sizsiz də, torpağın oğulları sizlərsiz də, erməni ilə, ölümlə üz-üzə olmuşsunuz. Nə fərqi var, aldınız buradan ermənidən, verdiniz Rusa. Başqa bir iş görmədiniz ki. Ermənidən alıb Rusa verdiniz də bu torpağı. Başqa bir iş gördünüz, deyin ki, gördük. O boyda haqqınızı tapdalayırlar, sizi nə layiq sözlər deyirlər. 80-dən yuxarı artıq qazilər özlərini, dünyasını dəyişib. Yandırıb özlərini. İlhamın üstündə qandırıblar da. Kimin üstündə? Xanlar Vəliyev üstündə qandırıblar da. Fuad Ələsgərovun, Bəylər Əyyubovun, Zakirin, yəni hərbi nazirin. Yəni bunların üstündə özlərini yandırıblar da. Hansı gəldi bir can yandırdı? İnliyənə zən durub çıxırsınız, qışqırırsınız, danışırsınız ki, ay prezident, mənim görürsünüz, başıma nə oynatıblar. Neynədilər? Gəl köməkli elədilər. Nəsə gördünüz? Yox. Görə də bilməzsiniz. İndi mən burada bir başqa şey demək istəyirəm sizə.
Yəni ki, bilərsiniz. Bax, indi burada müəyyən tarixləri deyəcəm, amma fikir verin ha, ki, Azərbaycan xalqını kimlər idarə edir və Azərbaycan kimin əlindədir. Yadınıza gəldi 2003-cü il 9 oktyabr. Prezident məsələsi. 2008-ci il 15 oktyabr. Düzdürmü? 2013-cü il 9 ya 15 oktyabr. 2018-ci il 11 aprel. Və 2024-cü il 7 fevral. Bu məsələni mənə bir dostlarımızdan biri bu barədə mənə açıqlama verdi. Mən həqiqətən mətəl qaldım və tarixlərə baxdım və ondan yəni günlərinə baxdım. Yəni ki, ayın 9-u oktyabr, 15-i oktyabr 2008-ci ildə ya 9-u 13-ü. Bunlar və necə deyərlər 2024-cü il. Bunlar hamısı gəlir çıxır 3-cü günə. Bütün bu illər ərzində 3-cü günlər İlham Əliyev öz prezidentliyini qoyur. Üçüncü gün nəyə görə üçüncü gündür? Çünki üçüncü gün Yezdi kürdlərin xüsusi günüdür. Hamısı üçüncü günə düşür ha. Açın, baxın, bax, deyirəm sizə bir də təkrar edim ki, bilərsiniz. O tarixləri də bütün üçüncü günlərinə baxın. 2003-cü il, 9 oktyabr, 2008-15 oktyabr, 2013-9 ya da 15 oktyabr, 2018-11 aprel, 2024-7 fevral. Bunlar hamısı üçüncü günlərə düşür. Görürsünüzmü? Necə öz işlərini necə aparırlar bunlar diqqətlə? Heç belə şeylərə fikir vermişsiniz sizin deyənəcəniz. Amma həqiqətən də görürsünüzmü Azərbaycanı da bir dənə də olsun. Məsələn, bir nə Talış balası idarə edir, nə Ləzgi balası, nə Türk balası, nə Avar balası. Hamısı PPK-nın Yezdi Kürt komandasıdır. Hamısı ermənilərdir, ruslardır. Bunu fikirləşin dərindən ki, biz kimin əlindəyik və kimlər bizi idarə edir? Bizi niyə bu günə qoyurlar? Nəyə görə bu bizim başımıza bu oyunlar gəlir? Nəyə görə 6 milyon Azərbaycan vətəndaşı Azərbaycanı tərk edibdir? Ki, təki sağ-salamat qalsın, evlatlarını qorusun, evlatlarını böyüdə bilsin. Bu çox acınacaqlı bir gündür. Həqiqətən bizim üçün. Odur ki, xalq gərək dərindən fikirləşsin və ən sizin vacib məsələniz odur ki, təbliğat işini aparasınız. Təbliğat işini. Mən yenə deyirəm, əgər çağırırlarsa mitingə, miting bir dəfə olmalıdır. Bunu hər bir kəs deyən də başa düşsün, bilməyən də eşitsin. Bir dəfə mitingə qalxmalı, odur ki, elə qalxmalı ki, bütün Azərbaycanda olan bu PPK-nın Yezdi Kürt komandası Rus şovinistin, yəni ki, şeylə, idarə edənlərin hamısını həbs etməliyik. Bax, belə qalxmalıyıq. Çünki xalq cəbhəsinin apardığı bu siyasət həqiqətən də düzdür. Niyə? Çünki Maduranı, gördünüz mü, 30 milyard, 232 milyard ona vurulan o zərbələr onu məcbur elədi ki, axırı ki, demokratiya məsələsini ortalığa qoysun. Bax, biz də bunu həll etməliyik mütləq. Buyur, Qabil, buyur, Allah saxlamış. Dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, çox gözəl çıxış elədi Zəki bəy, çox əla, çox qəşəng. Deməli, dostlar, bildiyiniz kimi bu yayımdan dərhal sonra demək olar ki, saat Bakı vaxtından 23:00-da mən TikTok-da canlı yayımda olacam. Canlı yayımda olacam, baxın indi TikTok-un özəlliklərini, üstünlüklərini sizə çatdırım. Dəyərli dostlar, dəyərli həmvətənlərim, deməli TikTok-un üstünlüklərini, özəlliklərini sizə çatdırım. Bircə dəqiqə, dostlarım, bircə dəqiqə. Deməli, baxın görün, izləmə sayı burada nə qədərdir? Mənim səhifəmə baxaq, gəlin bir yerdə baxaq. Deməli, Qabil Məmmədli gedir də səhifəm. Qabil Məmmədli gedir səhifəm. Budur səhifəm. Baxın, dəyərli vətənlərim, dəyərli soydaşlarım, artıq 45 min, bir sutqaya 45 min abunə gəldi, 80 mindən çox bəyənmə gəldi. Buyurun, baxın. Dostlar, baxın, baba, bu mənim səhifəmdir, Qabil Məmmədli. Qabil, baxın, 44 min, artıq demək olar ki, 45 min takipçim var, 80 min.
1000'den çox bəyənmə var. Dəyərli soydaşlarım, cəmi videolarıma da baxsanız görərsiniz ki, 1 milyon 200 mindən çox. Bax, efir başlamamışdan qabaq bunu çəkdim, baxın. Efir başlamamışdan qabaq bunu çəkdim 49 saniyəlik. Baxın görün nə qədər. 22 min baxış oldu, baxın. 35 dəqiqəyə 22 min baxış, baxın. Xanımlar və cənablar, Allah sizi bərxudar eləsin. Bakı vaxtı ilə saatlar 21:00-ı göstərir və biz başlayırıq YouTube-da Haqsızlığa Susma kanalında canlı yayımımıza. 23:00-da isə bizim TikTok'da canlı yayımımız başlayır. Mövzumuz Avropada təhsil yetim sabirin tutulması və Azərbaycan TikTokçuları olacaq. Əzizəm vətənlərim, dəyərli soydaşlarım, dənizdə xidmət edib Miçman, quruda xidmət edib çavuş rütbəsi almayan İlham Əliyev deyir ki, mənim balalarım və nəvələrim ancaq sosial şəbəkələrdən mənə məlumat ötürür. TikTok'a gəlmə səbəbimin biri də İlham Əliyevin qızları, nəvələri TikTok'dan çıxmır. Daha çox səsimizi lazım olan yerə soxmaq üçün buradayıq. Xanımlar və cənablar. Dəyərli vətən, görürsünüz ki, baxın, dünəndən açmışam TikTok'u. Zaten bağlayacaqlar, yenə açacağım. Bağlayacaqlar, yenə açacağım. Problem yoxdur. Problem yoxdur. Sadəcə, baxın, 1 milyon 100 mindən çox tarzı, 1 milyondan çox. Baxın, 414 min, 415 min, 316 min, 262 min, bizə də 262 min, 197 min, 113 min, bu da 22 minə çatdı. Görün, nə qədər, deməli, bizcə sutqaya səsimizi insanlara, dünyaya, yəni bizi sevənlərə çatdırırıq. Ona görə TikTok platforması çox gözəl platformadır. TikTok həqiqətən. Ancaq düzdür. Deyəcəksiniz ki, qabir, biraz TikTok'da əvvəllər çox haylı küylü şeylər olurdu. İndi niyə yəni haylı küylü nələrsə artıq susdurulubdur, səslər kəsilibdir və dəyərli həmvətənlərim, dəyərli soydaşlarım. O qara para, o çeşirli pulların yülməsi prosesi gedirdi. Onu da üzərinə Türkiyədə düşdülər. Türkiyədən sonra Azərbaycanda da üzərinə yeridilər. Ondan sonra o dayandı. Uzun sözün qısası, bu mənim səhifəmdə başqa bir video olmayacaq. Ancaq mənim videolarım olacaq. Başqa bir video olmayacaq. Ancaq mən və mənim kimlənsə olası videom ola bilər. Başqa bir video yayınlanmayacaq burada əzizim vətənlərim. Və YouTube-dan qarışdırmayacağım. Buranın ayrı mövzuları var. Oranın ayrı mövzuları var. Əzizim vətənlərim. Deməli, keçdik bu indi xəbərlərimizə. Az sonra mən sizə xəbərlər verəcəm. Önəmli xəbərləri sizə çatdıracağım. Hələ ki, dostlar, qısaca burada xəbərləri çatdırım sizə. Ukrayna üzərindən çatdırım. Birinci Ukrayna. Deməli, Latviya Ukrayna hərbi məqsədlər üçün minlərlə pilotsuz təyyarə ilə təmin etmək üçün təxminən 20 ölkədən ibarət koalisiya yaratdı Latviya. Dəyərli vətənlərim, deməli, Rusiyanın önəmli təyyarəsi vuruldu, dostlar. Önəmli təyyarəsi vuruldu. A-50, yəni çox az sayılıdır bundan Rusiyada və bu nə üçündür? İzləmə. Bu çox az sayılıdır. Özü də dərd orasıdır ki, əsas də Rusiya üçün dərd orasıdır. Bizim üçün sevindirici orasıdır ki, bu təyyarələr Rusiyada istehsal edilmir. Edilmir və bu ən güclü izləmə deməli aparan yuxarıda durub danışıqları izləyirdi. Çox güclü. Amerikadan çox zəif olsa da, amma bu bütün hər şeyi xaricdən gəlirdi və bu təyyarəni vurub xosunma elədilər. Dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, deməli burada önəmli xəbərlərdən onu deyə bilərəm ki, yarım milyard qiyməti var idi o təyyarənin, indi daha da baha ola bilər, çünki onun düzəlmir. Bu arada son dəqiqə məlumatı olaraq onu deyə bilərəm ki, Pakistanla İran arasında bir savaş başlayıbdır, davam edəcək ya etməyəcək onu deyə bilmərəm. İran Pakistan ərazilərinə bir neçə ballistik raket atıb, Pakistana atıb, İran atıb. Pakistan İranı yer üzündən siləsi bir ölkədir. Pakistan çox güclü bir ölkədir. İran Pakistana, deməli nəyə görə olubdu bu? İran Ceysəl Ədil deyilən bir təşkilat var Pakistanda ki, iki mühüm mərkəzini İran raketlərlə vurdu. İran-Pakistan sərhədində toqquşma olduğu bildirilir. İran-Pakistan ərazisində bir neçə ballistik
raket atıbdı. Yəni Pakistan savaş əmri versə çox İran üçün ağır olacaq. Bu arada gözəl xəbərlərdən biri, dəyərli vətənlərim, dəyərli soydaşlarım, Avropa artıq Azərbaycandakı seçimləri boykot elədi. Buna toxunacağıq. Deməli Avropada Rusiyaya kömək eləmək, daha artıq kömək eləmək qərarına gəlibdi. Rusiya Ermənistana bir çox silahlar verib. Rusiya Ermənistana parlamentin müdafiə və təhlükəsizlik komissiyasının üzvü Garik Melkonyan da bunu təsdiq edibdi. Və tarix boyu necə olubdu? Rusiya silah veribdi həm Ermənistana, həm Azərbaycana və bizi bir-birimizə qırdırıbdı. Əvvəllər erməniləri qısqırdırdı bizim üstümüzə, indi də İlham Əliyev sadiq köpəyidir, onu qısqırdır onların üstünə. Deməli, dəyərli vətəndaşlarım, Çinin ən böyük bankları Rusiya ilə əməkdaşlıqdan imtina etdi. Deməli, vurulan A-50 təyyarəsində, bu təyyarə ki vurulubdu, əzizən vətəndaşlarım, bu təyyarə vurulubdu, Rusiyanın təyyarəsi, bundan başqa İL təyyarəsi də vurulubdu, İL-22, o da çox dəhşətli təyyarədir. Və bu təyyarədən çox az saydadır. Bu təyyarəni vurublar və bu təyyarədə bir Rus generalı da olduğu deyilir. İndi dəqiqləşdirirlər o general kimdir. Ümumiyyətcə dəyənəmədələrim, Rusiyada bu dəqiqələrdə Voronejdə çox böyük partlayışlar baş verir. 16-dan keçən gecə də bu gündə çox böyük yəni partlayışlar baş verir. Ukrayna Silahlı Qüvvələri 11 təyyarəsini məhv etdi. Yəni son günlərdə olan hücumlar nəticəsində Ukraynaya 11 təyyarəsini məhv etdi və 14 təyyarəsini də Rusiyanın 14 təyyarəsində yararsız vəziyyətə saldı. Rusiyanın cənubunda ən böyük kimya zavodlarının birində yanğın baş verdi. Çox iri və çox ağır bir yanğındır, dəyərli vətəndaşlarım. Ən böyük kimya zavodlarında baş verib bu yanğın. Deməli, burada quru qoşunların komandanı ilk növbədə Kırımı Rus qoşunlarından təmizləməyi nəzərdə tuturuq deyir. Avropa, NATO-nun Avropa üzrə komandanı və Ukrayna rəhbərliyi. Demək, Ukrayna dronları Voronej səmasındadır. Deməli, Ukrayna yenidən Rusiyaya vilayətini atəşə tutduğu bildirilir. Bundan başqa dostlar, xəbərlərimiz davam edir. Xəbərlərimiz davam edir. Bircə dəqiqə səbr edin. Aha. Deməli, getdik. Yetim Sabiri bu adam tutdurdu. Deməli, bircə dəqiqə. Dəyərli vətəndaşım, yetim Sabirin tutulması ilə Azərbaycan gətirilməsi ilə bağlı problem var. Hamısını mən sizə çatdıracağam. Haçan çatdıracağam sizə? TikTok səhifəsinə çatdıracağam. Mən orada deyəcəm sizə. Ona görə izləməyi unutmayın. Keçək buradan başqa xəbərlərimizə, dostlar, dəyərli həmvətənlərim. Deməli, bu arada Kamildir, bir də o Ukraynada savaşan Romadır. Burada mübahisə ediblər. Roma mənə atır, Kamil mənə belə söydü. Sonra mən də deyirəm, Romada sənin obri kanallarda, eləcə də burada söydüyünü atdı. Yəni, bilirsin nədir? İlin günün bu vaxtı. Birinci, adminlərim yenə deyirəm, çox şeyi sinirməlidir. Roma deyir ki, hansısa bir kriminal adam o təriflədi, o da sizi sevmir, Qabil bəy, mən bilirəm, o sizi sevmir, Qabil bəy, mən bilirəm, Kamil deyir ki, Qabil, Roma hansısa bir kriminalı tərifləyir, mən pis deyirəm. O da durmadan yazdı, nəsə, mən də deyir, bilirəm ki, o sizi sevmir, mən də dedim ki, elə eləmə və o da indi sonra da Roma mənə yazır ki, o sizi sevir. Məni sevir. Hani burada 50 dəfə dedim ki, bu aşığı başa salan adam yoxdur mu? Mən qandan qadadan uzaq adamam. Hansı yeraltı dünyası, yerüstü dünyasının adamı gedib aşığı başa saldı ki, günah səndədir, predilləri sən aşmısan, xeyir ola qabili məhkəməyə vermisən. Yəni bunu deyən oldu mu? Ona görə mənə yeraltı, yerüstü dünyası adı çəkməyin. Hamı da bilir ki, ya Qabil prezident olacaq, ya da Qabil prezidentin ən böyük təbliğatçısı olacaq. Ona görə, mən, sabah mənim kimsə bu barədə bir kəlmə deməsin. Vəssalam. Nə bu tərəf, nə o tərəf, nə Türkiyədə, nə Rusiyadakılar. Vəssalam. Qutardı getdi. Məni heç kim o dünyada, o tərəfdə sevmir, mənim işimə qarışmır. Qarışanlar da İlham Əliyevin istəyinlə, DTX-ın istəyinlə qarışır və Avropa tərəfindən tutulur, ya nəsə bildirilir bizə
və səlam qutarı getdi. O dünyada məni sevən adam yoxdur. Mən də cin o dünya ilə məsafəli davranıram. Çünki xoşuma gəlsə də gəlməsə də pisinə danışmıram. Çünki İlham Əliyev onların adından istifadə edib məni vurdurmaq istəyir. Bu da belə. Ona görə qaldı Kamil bəyi qınaya bilərəm ki, vabşen belə söhbətlərə girmə. Dəli ilə də burada, avara ilə də, axmaq da, hansı ki belə necə deyərlər, admin tamada kim bir şey dedim, yola vericinə. Yola vermirsən də blokla, qutardıcı etdi. Subut və orada admin nələrsə var, blokla. Qaldı, adminlərdən xayiş edirəm, çalışın söhüş söhməyin, çalışın söhüş söhməyin. Bu arada TikTok-a çıxırıq, bu bizim öz şəxsi auditoriyamızdır. Burada hər kəs bizdən razılaşır, yəni 99% bizi sevir. Amma indi TikTok-a çıxırıq, oradan yeni düşüncələr, yeni insanlar gələcək bura. Yeni adamlar gələcək bura. Gəlib burada görməsinlər, kancıq elə buranın admini bilə tərbiyəsiz, özü tərbiyəsiz, o izləyicilər tərbiyə, belə görüntü yaymayaq biz. Xayiş edirəm, lazım olanda mən də söyləyirəm, siz də söyün. Lazım olanda mən də burada söydürürəm, onu da siz də söyün. Yoxsa elə zırt başına söyüş yazmayın, xayiş edirəm. Bu sadəcə mənə xeyriniz yox, ziyanınızdan ibarətdir. Baxın, indi o Kamillə Roma dalaşıb, didişibdi. Burdan nə nəticəyə gəlirəm mən? Avtomatik olaraq, ilin günün bu vaxtında bu andan hansısa banditləri mənə qarşı qoyurlar. Bu andan müğənniləri, bu andan nə bilim nələri. Burada nə? Ya ikisi də hökumətin adamıdır, qarışıqlıq yaradır. Ya hansısa biri hökumətin adamıdır, qarışıqlıq yaradır. Yəni, biləsiniz ki, belə şeylər olmaması lazımdır. Vəssalam, mənə hörmətin varsa yola ver. Yola verəmirsən, başa salamırsan, sakitsə blokat qutarsın, geçsin. Könülləri bulandırmayaq. Deməli, dəyərli vətənim, dəyərli soydaşlarım, Ukraynada olan Talış qardaşım, biz də Talışlara mən çox hörmət edirəm, çox istəyirəm Talışları. Oradan atır Ukraynada savaşına və oradakı savaşçılara iki qat artıq istəyirəm hələ Talışdırsa. Üstəlik mənim adminimi də bilirəm, yəni etməyin belə xahiş edirəm. Bilirəm, ya mənim adminimi tapır hökumət, bilirəm, onları verbov gəlir, fəal izləyicilər blokla da deyir, ara qarışdır da deyir. Belə adminlərim də olur tarix boyu, ancaq xahiş edirəm ki, etməyin belə. Deməli, keçdik burada xəbərlərimizə dostlar. Deməli, xəbərlərimizi tez-tez, qısaca-qısaca verəcəyik. Baxın, deməli, Başqırdıstan deyilən bir yer var. Orada da Tofiq Yağlı kimi bir fəal var. Onu tutublar deyə bütün Başqırdlar hamısı meydanlara axın edib. Bax. ...60 dərəcə marozda Başqırdıstanın bir fəalını, Tofiq Yağlı kimi bir tanımış adamını həbs ediblər deyə bütün millət çöldədir 60 dərəcə marozda. Ancaq biz necəyik? Qazimiz isə protez ayağınla bu soyuqda qartof satır. Əyninin heç qalın paltar da yoxdur, ordudan verilən paltardır. Baxın, o dəmir üşüyür, o dəmirin ayağınla birləşdiyi yerə soyuq, soyuq gedir. Ona görə dedim ki, ay millət, bizim başımızda Paşinyan və onun hökuməti dursaydı, bundan yaxşı yaşayardıq. Demək ki, Paşinyan hökumətindən, mənə də milliyyətçilik, devlətçilik dərsi keçməyə kimsə çalışmasın. Azərbaycan yarısı ölkədən didərgin düşübdür, sərhədlər açılsa da 90%-in imkanı olsa, 99% ölkədən qaçar imkanı olsa. Ay devlət, vətən, mənə dərsi keçməyə çalışmayın. Sadəcə olaraq nə demək istəyirəm? Sadəcə olaraq onu demək istəyirəm ki, İlham ermənidir mi? Ermənidir. Nazirləri ermənidir mi? Ermənidir. Kaş bu hakimiyyətin yerinə Paşinyan hökuməti bizim başımızda olardı. Kaşca. Bəs belə bir haldırsa, niyə gedib erməniyə qarşı savaşırsınız? Ha? Qarabağ aldınız. Bəyək Zəki bəy deyir, ermənini qovdunuz, Rusu gətirdiniz ora. İndi gec-tez Rusiya qalası olsa rejimi, Paşinyan Putinin qılıncının altından keçdi. Ya yeni hökumət gəlsə, Rusiyanın hökuməti olacaq. Hələ qorxun ki, Gəncəni də verəcəklər. 102 bazada gəlir artıq Azərbaycana. Yəni, sadəcə olaraq dəyərlənmədir. Bir dənə xahiş edin, yeni qoşulan izləyicilər,
bir dənə bəyənin. Bəyənin, bəyənin, efirimizi bəyənin. Ona görə axmaq adamlardır İlham Əliyev üçün savaşın. Bax, hər yerdə İlham Əliyev demir, mərd oğulları aldı, Azərbaycanın kasıb balaları aldı. Hər yerdə belə demir. Ancaq özüm diplomatiyam, mən elədim, mən, bunu elədim, onu elədim, mən. Mən deyir. Pulumu verdim, aldım da, Putin'e pulumu verdim, aldım. Erdoğan'a pulumu verdim, aldım. Belə demək istəyir. Amma özləri üçün alıblar, xalq üçün yox. Ona görə axmaq adamdır, geri zəkalı adamdır, Qarabağıymış, nə bilim, nəymiş deyib o vətən savaş eləyənlər. Bu vətən, vətən deyil. Bizim vətənimiz yoxdur. İlham Əliyev orada vətənin, Azərbaycanın başındadırsa, sən ancaq şərəfini, bədənini sataraq hakimiyyətdə qalacaqsan, ancaq qanacağını itirərək, hər cürə cinayətə bulaşaraq həyatda qalacaqsan, yəni. Şərəfimizi, bədənimizi satmaqdan başqa həyatda qalma şansı qoymayıblar. Sərhədləri bağlayıb, tərkibi dəyişdirilmiş dərmanları qonşu ölkələrdən 5-10 dəfə baha satırlar. Heç bir sərvəti olmayan Ermənistanın iqtisadiyyatı 10 dəfə böyüyübdür, Azərbaycan 1% belə böyümüyübdür. Torpaq alındı deyirsiniz, o torpağın sizə bir xeyri var mı? Sənə Bakıda nəfəs almağa qoymurlar, sənə Şəkidə, Bakıda, Tozda, Lənkəranda, Zaqatalada bədənimi satmasan yaşamağa qoymurlar. Sən lazımdır mı Sakarab? İlham Əliyev oradadırsa, sənə heç Azərbaycan da lazım deyil. Ay başı xarab. Bu seçkiyə getmək, onun təbliğatını aparmaq, bu ancaq vətənə xəyanətdir. Bunun başqa adı yoxdur. Deməli keçdi, bu fəalı tutublar dəyərləmək, Xan kəndi, baba, Xan kəndində tezliklə bravo tikiləcək. Baxın, bu adam bilir, mən deyim bu adam barədə, bilmirəm kim bu deyəcəm ki, Facebook hesablarında paylaşıbdı Ruslan Vahabov. Baba, bu adam bir dəfə mənə o vaxtı, mənə qarşı çıxdı. Sonradan gör, dedi ki, qabir, sən haqlısan, sən haq yolundasan, bu Ruslan Vahabov. Neysə, Facebook şəbəkəsində paylaşdı ki, Xan kəndinə tezliklə Xan kəndində bravo tikiləcək. Xan kəndində tezliklə bravo tikiləcək deyən adama 4 il həbs cəzası verdilər. 4 il həbs cəzası dəyərlən vətəndaşı. Dəyərli su. Bir qrup Azərbaycan, Türkiyə, İran vətəndaşı, tır sürücüləri də... Bugün Rusiya sərhədi bağlayıb, Krasnokamin keçid məntəqəsini bağlayıb. Azərbaycan şoförləri burada 18-19 dərəcə marozda qalıb burada. Qapı verilmir. Azərbaycan səfirliyinə, Belarusdakı səfirliyə zəng eləmişik. Onlar bir dəfə bizə maraqlandı. Ondan sonra telefonu açmırlar. Hamısı Azərbaycan maşınları bunlar. Dəyərlən vətənlərim, heç yeri ölkənin milləti ölümə tərk ediblər, biləsiniz, dəyərlən vətənlərim, dəyərli soydaşlarım. Deməli, keçək buradan, dostlar, keçək buradan xəbərimizə. Bircə dəqiqə. Keçdi bu xəbər. Prezident aparat, deməli, burada önəmli bir xəbər çatdırım. Azərbaycanda seçkiləri Avropa Parlamenti müşahidə etməyəcək. Avropa Parlamenti Azərbaycandakı 7 fevral prezident seçkilərində iştirakdan müşahidəçi kimi müşahidəçilər göndərməkdən imtina edibdir. Yəni Avropa müşahidəçi göndərmir, Avropa deyir belə seçim olmur, bu qanunsuz seçimdir, bu oyundur. Ümumiyyətcə İlham Əliyev heç seçimə nə İlham nə də ətrafındakılar getməməlidir. Qanuna ziddir, hətta müşahidə eləmək belə bu belə necə deyərlər, demokratiyaya, bu belə insaniyyət deyə xəyanətdir, ona görə Avropa gəlmir. Deməli, deyərlər, bir xəbər atıblar mənə, İlham Əliyev Lənkərana səfər etdi, bəs Astaraya niyə səfər etmədi? Astara səfəri təxirə salındı. Astarada son vaxtlar baş verən problemlərə görə əhalinin narazılığından qorxan İlham Əliyev Astaraya getmədi. Belə bir xəbər yayılmışdı. Ərçivan cəmaatı prezidentin yolunu bağlamaq istəyirmiş. Bunu eşidən təhlükəsizlik qüvvələri prezidentin Astara səfərini ləğv etdi. O gün Astarada öldürülən 77 yaşlı qadının qadından danışdı. Onun oğlu Bir də qoyun bunu, mən buna zəng eləyim, oğluna zəng eləyim. Bircə dəqiqə. Salam bəy, necəsiniz?
Salam. Canlı yayımdan zəng elədik. Problem yoxdur mu? Sizin ananızı öldürdülər, qanını batırdılar. O barədə istəyirdim danışasınız bir neçə kəlmə. Onun nəyə burada ananızı öldürdülər. Necə öldürdülər? Nə öldürdü? Niyə qanını batırdılar? Nədir? Nə məsələ? Ben 10 ildən çoxdur evə girə bilmirəm Azərbaycana. Həm xəstəliyim nə alaqadar, həm də ki, müəyyən səbəblərə görə indi gedə bilmədim. Mən biraz xəstəyəm. Ona görə mənim çox dərəxə, mənim xəbəri məncə qədər oradan burada nətər deyirlər elə. Eşitdiklərim. Narkotik satanlar hansı ki barigalar öldürdü, elə mi? Bəli, bəli. Çünki o barigaların polis reisindən reis o barigaların polis reisindən reis mavinlərinlə sıx əlaqədə olduğu deyilirdi. Deyilir, amma ki, valla mən görməmişəm ədə. Çünki mən orada olmamışam qəbşəm. Sadəcə olaraq deyə bilərəm ki, o barigalar konkret nə bunlar bizim çox yaxın adamlarımızdır. Tanışlarımız. Hatta anam onların birini onun 40 yıl olanda atası gitmişti rahmete. Onun başta özü buydu. Özü yok. O kendi özü buydu. O kendi soyu. Kendi her iki onu. Onların boynuna yazmak. Evet, tamam. Belədir də, yəni deyərlər, ay deyirlər, ay yetim kimi minərsən, deyir çörək verəni. Allah rəhmət eləsin ananıza, nə deyə bilərik, Allah bu rejimə də lənət eləsin. Sağ ol, var ol, bəy. Məsələ ondadır ki, oradan götürülüb, bu da götürülüb, qızılaşlar da götürülüblər. Mən, əsas məsələ nədir, bilirsinizmi? O qızıllar götürülüb, özdə ananız, yəni imkanı idi də, 60 neçə ildir işləyirdi qızıllar, zinət əşyaları, pul da var. Məsələ ondadır ki, polis niyə sizin pulunuzu qaytarmır, Astara reisi, niyə qızılları qaytarmır? Hələn istiqdar gedir, bilmək olmur, nə olacaq, belə deyirlər. Biz də heç nəyə mani olmaq istəmirik. Sözümüzü biraz qorxu var, istəmirik kimsə incidə, kimsə xətrinə deyək. Sonra bizim özümüzə qarşı heç nələməsində belə deyək. Fikir verin, dəyərli tamaşaçılar, dəyərli həmvətənəm, xeyli miqdarda qızıl götürülüb, xeyli məqdarda pul götürülüb, uğrayıblar, qadını öldürüblər, öldürənlər də yaxın adam olub, qonşu olubdur, öz böyüdü, çörək verdikləri olub, hər nəysə, həmən polis rəisinin barigaları olubdur, polis rəisinə xidmət eləyən olubdur, sadəcə prezident gələsi idi, narkotik satışıza dayanmışdı müvəqqəti olaraq həmən bölgədə. Onda da deyib ki, haradan qazanırsa qazanır, reis deyibdir, bunlara onlar da gedib qadını öldürübdür. İndi hər nəysə olub hadisə, birbaşa Astaranın o bandit Azər Cəfərov deyilən reisinin əməllərinin nəticəsidir. Ancaq, bəyaxşı orada xeyli miqdarda qızıl var, bəlkə də bir neçə 10 min manat ya dollar civarında və pul var. O pulları niyə cəmaata qaytarmırlar? İstintaqın nə dəxli var? Əl izi götürüldümü? Bu qızıl bunundumu? Su niyə qaytarmırlar? Maraqları nədir o pulu qızılı qaytarmırlar? Abi, pox yiyir o Astaranın reisi. Qızıl da tapılıbdır, şöbədədir, mən bilirəm. O pul da tap, hər şey tapılır. Bir balaca cüzi xəşdəmişdilər. Hamısı polis şöbəsindədir, reisi yiyib üstündən də su içib o. Çındır reis. O çındır reis. Azərbaycanda arıcı da ola bilməz. Mən 40 yıl orada yoxum, hətəbə deyirəm. İnşallah bu yaxın vaxtlarda önəmli bir dəyişiklik olacaq sonra hak yeri. Hak yerini bulacaq sonra. Sağ olun bəy, çox sağ olun. Çox danışacaqsınız, ananızın dalına sizi də göndərəcəklər. İlə danışmayın hələlik. Sağ olun. Dəyərli əmətələrin, dəyərli sözlərin, yazıq adı. Anasını öldürdü reis. Elə bəlkə də reis öldürtdürdü, bəlkə də yox, çox yerdə elə deyirlər, reis öldürtdürdü, o boyda qızılı pulu aldı. Adama deyirlər, 3 aydır qadını öldürüblər. Qızıllar, mızıllar bu götünə soxmadı ki, öldürən kimi getdiz tutduz da bu cinayətkarları. Öldürən kimi getdiz tutduz. Bəs tutduzsa bunu. Bu qızılı neyin nədi? Götünə mi soxdu qızılı? Götünə soxdu, götündən çıxardın. Harasa gizlətdə oradan çıxardardınız. Daha doğrusu ya sattım, nə danışırsınız, bir cilək putulkan üstündə onları otuzdursaydı, nə danışırsınız, dalağını da, böyrəyini də çıxardı belərdi.
Sadece. Abi zakaznoy bir istibadı bu. Zakaznoy. Bəli, reis öldürtdürübdü, her şeyi de alıbdı. O üç nəfər də barigasını tullayıb türməyə. Sabah arxasında, hökumətin sonu da arxasında reisin tonlarla narkotikini satdığı bilinməsin. Bu da bax deyirlər. 2 kilo qızıl olubdu. Bax, bax burada. Öyle cürbəcür seyf, sırqa, zat belə. 2 kilo qızıl olubdu, 50 min manat pul. Bax, bu xanımla gedir söhbət. Bu xanımı ən hörmətli xanımıymış. Allah rahmet eylesin. Allah rahmet eylesin. 2 kiloya kadar kızı ziniyette o gelin köçenden beri her şeyini yığırmış. 2 kilo kızı ziniyet eşyası. Kilo ile getmir ha bu. Kilo ile getmir. Hamısı hele içinde antik eşyalar da var idi. Antikvariyat şeyler de olub. Daha brilliantına zan olub. Hamısını demeli değerli vətənlərim 50 min manat da pulunu hamısını polis reisi əlindən alıbdı. Buradan bir nəticə çıxır Zəki bəy. Polis reisi Azər Cəfərov vilayət Eyvazov kimi qaniçənlə istəyi üzərinə bütün rayondakı çox reislər kimi hələ onlardan da qaniçənli edərək xanımı öldürtdürüb 2 kilodan çox qızılını harcasa mən deyərdim bəlkə də 100 mindən çox o qızılın pul eləyir. 100 mindən çox. Bəlkə də 200 mindən çox qızılın pul eləyir. 50 min də pul. Vəssalam. Azər Cəfərov öldürtdürdü. Əgər o qızılı versəydi, pulu versəydi onun varisinə, biz deyərdik ki, bunu polis rəisi öldürtdürmüyü. Deməli, qızılı pulu verməyiblərsə, aya, tapanmırlar, aya, tapanmırlar, aya. Əcəba, Mehribanın dalına bizə belə mıx soxulsaydı, onu tapa bilərdilərmi? Heç tapardılar, deyəsən. Onu elə gecə taparlar. Deməli, dəyərli vətənlərim, dəyərli soydaşlarım, keçə bizə də xahiş eləyirəm. Tez-tez qutaracağı. Burada önəmli Şəkin yuxarısının nömrəsi var. Bu başqa söhbətlər var burada. Bunu TikTok-da eləyə bilərəm. Mən burada eləyəməyəcəm. Və keçək burada dəyərli həmvətənlərim. Tez bir zamanda bu efiri bitirmək istəyirəm artıq. Hə, qabil. Şey deyərdik. Hə, bircə dəqiqə. Hə, səmədə bircə dəqiqə. Bax, qar təmizləməyə baxın. Avropa Tihana sizin Avropa texnikalarınız. Budur bax, Avropa texnikaları. Azərbaycan polisi qum səpir. Bütün yaşlı qadınlar zada töküblər. Hətta yeri gələndə müəllimlər zada tökürlər. Nəyə? Deməli, dəyərli həmədən qar təmizləməyə. Deməli, bildiyiniz kimi saxta pasport. Biz deyəndə ki, İlham Əliyev orada burada, İlham Əliyev onun adamları orada burada Türkiyədə, Ukraynada, Gürcüstanda, Azərbaycanda saxta sənədlər, saxta pasportlar hazırlayırlar. Avropaya killerlər göndərirlər, inanmırdınız. Baxın, dəyərli həmvətənlərim, yəni bu dəqiq imiş, baxın. Saxta pasport satışı həyata keçirən transmilli cinayətkar dəstəyi ifşa olunub. Dövlət Təhlükəsizliyi Xidməti son illər region dövlətləri arasında baş verən proseslərdən sui-istifadə edən 2 nəfər... Dəyərli soydaşlarım, İlham Əliyevin saxta əməliyyatçıları, saxta deməli, adamları Türkiyədə də, Gürcüstanda da ən əsas da Ukraynada saxta pasportlar düzəldir, o cümlədən Azərbaycanda. Və bunu ona görə düzəltdirirdilər, böyük pullar vermək məqsədindən ona görə düzəltdirirdilər ki, Avropaya lazım olan killerləri, lazım olan çekistlərini soxa bilsinlər, kimisə vurdura bilsinlər, öldürə bilsinlər iş adamlarını və digərlərini, siyasi fəalları, blogerləri, bizləri. Ancaq həmən şəbəkə niyə tutulubdur? Niyə öz adamlarını tutdular? Sadəcə bir səbəb var ki, burada dostlar, bir səbəb var ki, burada ona görə elədilər ki, onlar artıq bunu bir biznesə çevirdilər. Sadəcə biznes kimi də istifadə elədilər. Ona görə deməli tutdular. Ona görə o şəbəkəni tutdular. Türkiyədə artıq çağırış eləyiblər. İsrail Türkiyədə olan vətəndaşlarını geri çağırıbdı. İsrail Türkiyədəki vətəndaşlarını çağırdı. Artıq Türkiyədə nəsə təhlükələr gözlənilir. Baxaq, dəyərlən vətənlərin, baxaq, dostlarımız, polisə var. Azərbaycan polisi qum səpir. Hani sizin Almanya texnologiyanız, polis qum səpir? İndi əlbəttə vay, ki, vay, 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 bu nədə, bu nədə? Zəki bəy, əlbəttə ki, bax, o 5 dənə polisin yox, bütün Azərbaycan polislərini belə töküb, 10 min polisi də bax, belə töksən duz səpəyə, heç 5% effekt verməyəcək, 1% effekt verməyəcək. O duzaq hamısı bir yerdə tökdü və salam. Bir paçka tuzu tökdü, gördüm bir yerə. Yəni 5% effekt verməyəcək. Hani sizin Alman texnologiyanız?
Hani analar... Özdeki Qabil fikir versen mi? Öz etraflarında geri səpirlər ki, tez maşını saxlasınlar, iştiraf eləsinlər. Aysa, öz etraflarında səpirlər ki, maşını saxladanda, aysa, maşını saxladanda, maşını saxladanda... Sürüşüb yüzüm gelməsin. Sürüşüb ora bura gedib girməsin, ona görə edirlər, dəyərli soydaşlarım. Və dostlar, bu nədir? Bu Bakı belə olandı. Mən baxıram, bura təxminən deyəsən o Yasamal Elmlər Akademiyası tərəfi oxşuyur. Bura o aptek var, o Səlyans Kəzarma tərəfi oxşatdım oranı. Yəni, baxın dostlar, buna baxın. Barcelona'nın baş məşqçisi, mən deyəndə ki, İlham Əliyev artıq pullarını futbolcuların üzərinə yatızdırır, futbolcuların adına yatırır. Çirkli pulu yümək lazımdır da Azərbaycan müğənniləri vasitəsindən. Ramiz Mehdiyev pulları hamısını yatızdırır Aygün Kazımovanın adına. Yalandan güya gəldi, konsert verdi. Konsertin heç gələn olmadı onun. Sözüm indi ondan gedmək, gələn olsa da pulsuz oldu da konsert. Ancaq deyəcək ki, adamın biri 500 manatdan, 1000 evrodan veribdir. Bütün Ramiz Mehdiyevin pullarını Avropaya, Almaniyaya yatızdırırlar. Artıq Ramiz Mehdiyev çox pullarını Rusiyadan belə çıxardır, artıq Almaniyaya gətirir, Avropaya gətirir. Yəni, dəyərli vətənlərim, bundan başqa, məsələn, Ramiz Zeynalovun pullarını Şəbnəm Tozda çıxardır. Hərə bir qəhbə tutubdur, hərə bir qəhbə tutubdur. Hər məmur o qəhbələrə, necə deyərlər, pulları onun adına yatırır. Sözüm indi ondan getmir, buna baxın. Buna baxın, dostlar. Buna baxın, dostlar. Adnan Əhmədzadə, baxın, fışqırıqsa da çalır. Baxın, Barcelona'nın baş məşqçisi. Adnan Əhmədzadə və Barcelona'nın baş məşqçisi. Baxın, sadına da baxın, ha. Sada baxın, ha, neçə milyonu? 715 milyon manatlıq saat. Barcelona'nın baş məşqçisindən bu Adnan Əhmədzadə nə gəzir orada? Sadəcə bir burada məsələ var. İlham Əliyevin, Mehriban Əliyevanın pullarını, Messilərin adına, bu Barcelona'nın baş məşqçisi olan Jacob Jo Opera Şarfaki nəsə mən sənə opera balet oynadacam, narahat olma, ikinizi də oynadacam, az qaldı. Bunlar elə bilirlər, biz bilmirik meymunluqları. Dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, yenə bir jurnalistə tutdular, baxın. Yenə bir jurnalist, Əli Kərim də bu arada paylaşım edib, jurnalist Enlara Qasımova məhkəməyə qolu bağlı gətirilib. Baxın, bu jurnalist, görün, məsum bir qızdır da, yəni körpə bir qızdır, yəni, bilmirəm, 20 yaşı var, 18, 22, hər nəyəsə, jurnalistdir. Jurnalist qalmadı Azərbaycanda, baxın, körpə, bu qızı qolu bağlı, qolu arxadan qandallı vəziyyətdə məhkəməyə gətiriblər, qolları arxadan qandallı. Qollarını arxadan qandallayırlar o adamın ki, o adamı zəbt eləmək olmur. O adam güclüdür, o adama təhlükəlidir, o adam hər an saldıra bilər kimlərəsə. Bu qız kimə saldırasıydı? Ha? Kimə saldırasıydı? Və ağzına da skoç vurar. Bunların silahı bunun ağzıdır, əlləridir. Əlləri və ağzıdır. Əlini bağlamışsınız, ağzını da bağlı. İndi orada iki kəlmə söz deyər, kimsə çəkər, paylaşar və s. və s. Dəyərli mədənlərim, dəyərli soydaşlarım, indi keçirəm əsas xəbərimizə və sözü verirəm Zəki bəyə. Deməli, sözü verirəm Zəki bəyə bircə dəqiqədən sonra, iki dəqiqədən sonra daha doğrusu. Deməli, getdik, üç dənə xəbər çatdıracam bugün sizə. Birinci, seçkidən sonra Azərbaycanda çevriliş gözlənilir. Baxın, ha, İlham Əliyevin yanından olan generallardan aldığım məlumatdır. Birbaşa İlham Əliyev də deyib, seçkidən sonra Azərbaycanda devlət çevrilişi gözlənilir. Ona görə də İlham Əliyev təcili həbsxanalar tikdirir. Təcili həbsxanalar tikdirir. Hətta bəzi köhnə binalar var hansı ki, keçmiş hərbi hissə olubdur, nələrsə olubdur. Onların üzərində müəyyən işlər aparılır ki, çox ləng getməsin, iş tez olsun. Və meydançalara deməli kütləvi şəkildə həbs olunub. Meydanlara çıxanlar kütləvi şəkildə həbs olunub, həbsxanalara yerləşdirilməsi üçün yeni həbsxanalar tikdirir. İlham Əliyev bu barədə göstəriş verdi. Deməli həbsxanaların açılışlarını da İlham Əliyev edir artıq. İlham Əliyev həbsxanalar tikdirməyi hələ nəinki indi də başlayıblar tikməyə, söz yox, amma bundan da qabaqdan İlham Əliyev həbsxana tikmək göstərişi vermişdi.
və meydana çıxanları içəri doldurmaq üçün. Deyəsən, Azərbaycanın yarısını bunları içəri doldurmaq istəyəcək. Narahat olmayın. Narahat olmayın, hər şey gözəl olacaq. Mən nəsə bilməsəm demərəm. Getdik, Danla, ikinci bir xəbərimiz fevral ayının 15-20-si aralığında, fevral ayının, gələcək ay, yəni üzümüzə gələn ay, fevral ayının 15-20-si aralığında 92 markalı benzinin, yəni kasıbların istifadə elədiyi, bütün kasıbların istifadə elədiyi 92 markalı benzinin qiyməti qalxacaq. Hazırda 92 markalı benzin 1 manatdır. Fevral ayının 15-dən sonra benzinin, həmən 92 benzinin qiyməti 1 manat 40 qəpik olacaq. Yəni 40% qalxacaq. Benzinlə başqa hər şeyin qiyməti də qalxacaq fevralın. Seçkidən sonra fantastik qiymət artımı olacaq. Heç vaxtı duymadığınız, eşitmədiyiniz, Türkiyədə fantastik qiymət artımı görürsünüz də, eləcə də fantastik qiymət artımı Azərbaycanda olacaq. Bundan başqa, başqa bir xəbərimiz. Binəqədi rayonunda partlayışdan sonra mən dedim sizə partlayışı Kəmaləddin Heydərovun mütəxəssisləri Mehriban Əliyevanın göstərişindən, yəni Kəmaləddin Heydərov və Mehriban Əliyeva edibdi partlayışları. Bundan başqa da partlayış, o qaz partlayışı zabd oldu Sumqayıt tərəfdə, onları da ediblər. Sadəcə orada ziyan o qədər çox dəymiyib. Dəyərləmədən həm görəndə də baxmaq olur ki, taxta sexində elə partlayış ancaq kilolarla tratildən ediblər bunu. Binəqədi rayonunda partlayışdan sonra Bakıda növbəti təxribat gözlənilir. Bu təxribat bu dəfə ticarət mərkəzlərinin birində olacaq. Təxribatları Mehriban Əliyeva törədir. Yenə Mehriban Əliyeva göstəriş verdi. Ticarət mərkəzlərinin birində təxribat olacaq. Dəyərli əməkdarların dəyərli soyadı. Əcaba iz azdırmaq üçün öz ticarət mərkəzlərində bravolarda mı olacaq? Yoxsa əcaba yenə də özünün üçünə yox, özgəsinə mi soxacaq? Nəysə, yaşayaraq, baxarıq. Dəyərli Zəki bəy, dəyərli dostlar, dəyərli həmvətənlərim, bilirsiniz ki, mən yarım saatdan sonra TikTok kanalına çıxacam efirə. Zəki bəy son olaraq fikirlərini səsləndirsin, sözlərini desin, sonra da mən son sözümü deyim, efiri bitirim, 15 saat çay içim, sonra çıxım TikTok'a. Buyurun Zəki bəy. Sağ ol, abi. Allah razı olsun. Həqiqətən də biz çox ağır və iğrənc bir düşmənlə üz-üzəyik. Yəni, hər bir kəs onu görür, hər bir kəs onu başa düşür. Ancaq nə etməliyik sualını hər bir kəs tapmalıdır? Nədən başlamalıyıq və necə etməliyik ki, bu bəladan, bu zülümdən, bu əzab-əziyyətdən biz qurtula bilək? Çünki müəyyən insanlar var ki, onlar üçün belə maraqlı da deyil, məsələn, üçün bizim danışdıqlarımız. Niyə? Çünki hələ onların qapısı döyülməyib. Amma hiss edirlər ki, qapıları döyüləcək. Və oturub geniş, ətraflı, şaxalı baxmırlar ki, Azərbaycan hara gedir. Yəni, vəziyyəti xalqın nə vəziyyətə gəlib düşür? Aclıq, səfalət, zülüm, zillət. Yəni ki, bunu anlamaq lazımdır. Yəni ki, hər bir kəs başa düşür ki, dolanışıq çox ağırdır, çox çətindir. Daha üz də yoxdur ki, kiməsə gedib kimdənsə borc istəsin. Ondan əlavə də ki, qətiyyən imkan vermirlər ki, kimsə yardım eləsin. Hər kəs kim yardım edirsə, onu tez qabağını alırlar. Kəsirlər qabağını ki, Azərbaycanda yardım eləmək olmaz. İcazə vermirlər, həqiqətən. Yəni, əgər yaxşı bir heyvandarlıqla məşğul olmaq istəyirsənsə, biraz heyvan zad alırsansə, səhər durub görsən ki, heyvanlar ölüb. Niyə? Çünki zəhərləyirlər onu. Xüsusilə bunların adamları var, işləyirlər bu işlər üzrə. Həqiqətən sizə deyirəm. Yəni, mənə zəng olub deyilən sözlərdən danışıram, deyirəm. Və evdə, məsələn, sizin həyətində sən bir 30 dənə, 50 dənə toyuq saxlaya bilməsən, o dəqiqə başın üstünə alırlar ki, bu nə deyəsən, qudurmusan deyəsən. Yəni ki, 3 dənə, 5 dənə, ondan artıq olmamalıdır. Yəni, bu Xruşovun dövründə var idi belə bir şey. Nalok qoyurdular məsələn üçün. Əgər 3 dənə qoyunun varsa, onun artıq şeydir. Birinə nalok qoyulur. Yəni 2 dənə olmalıdır. Ondan artıq olmamalıdır. İndi də biz ondan da əlavə indi 37-ci ilin repressiyası gedir. Təmiz 37-ci ilin repressiyası başlayır. Biz təsəvvür edək ki, 20 yaşında cavan gənc jurnalist qız uşağı, belə uşaq da elə, körpə də elə bu. Mını qandalla məhkəməyə aparırlar. Ay millət. Yəni siz baxın görün də bizi nəyə baxıb siz ağzınıza su alıb durmusunuz. Yəni ki
Kim bunu eləməlidir? Kim ayağa qalxmalıdır? Yəni etirazları yaratmaq üçün nə etmək lazımdır? Başa düşürsünüzmü? Yəni dərindən baxında, yəni ki terrorçunu tutanda məsələn üçün necə cürünə tutmurlar terrorçunu. Amma Qubadbad oğlunun başına qapazı vura-vura maşına saldılar. Yəni bir dərindən bir düşünün də görün bizi kim idarə edir? PPK-nın Yezdi Kürd komandası. Özdəki necə gör idarə edir? Nifrət hissilə. Bizə gör nə qədər bizim xalqımıza nifrəti var bu ya rejimin. Yəni siz başa düşündə Rusiyanın o tulaları bizi məhv etməyə hazırdılar. Həqiqətən. Yəni ona görə də ruhdan düşmək lazımdır mən burada deyərdim. Hamı. Kim harda lom tapa bilir? Harda kim balta tapa bilir? Harda sep tapa bilir? Harda yaxşı armatur tapa bilir? Elə armatur ki dəmirə buranda qırılmasın o armatur. Hem möhkəm armatur olsun. Hamımız bax beləncəsinə silahlanın. Biz bir dəfə qalxmalıyıq. Bir dəfə elə qalxmalıyıq ki bütün bu rejimin köpəklərini qul eləməliyik və qanun qarşısına çıxartmalıyıq. Biz bunları öldürməməliyik. Biz bunlara zindanda bizim siyasi məhbuslara yaratdığı həyatı yaşatmalıyıq. Ölənəcən bunlar o həyatı yaşamalıdırlar, görməlidirlər. Və bütün Azərbaycan xalqının əmlakını geri qaytarmalıdırlar. Biz bunları belə eləməliyik. Başa düşün. Bizim üçün, bütün Qabilin komandası üçün və Qabillə irəli deyənlər üçün bizim üçün ən əsas milli qəhrəman o kəsdərdi ki, xalqın uğrunda mübarizə aparıb zindanda oturublar. Bax o 270 nəfər, ya 500 nəfər, ya 1000 nəfər. Bunlar da Azərbaycan əsl milli qəhrəmanı. Niyə? Çünki erməni ilə burada döyüşməyə hər kişinin işidir. Amma İlham Əliyevlə onun komandası ilə mübarizə apar. Nə hər kişinin işidir bu? Və hər kişinin işidir. Düzgün başa düşün. Qalusluq deyib çox sözlər danışırlar, qızıl dağlardan danışırlar. Amma bir hərəkət, təklif vermirlər ki, nədən başlamaq lazımdır. Ona görə sizə deyirəm, hamı sep yıxsın, hamı yaxşı armatur yıxsın. Bir dəfə qalxmalıyıq. Həm mitinginiz olmalıdır, həm də bu dövləti xalqımıza əsl Azərbaycan xalqına qaytarmaq lazımdır ki, PPK-nın və Rusun şovinist imperiyasından və Fars, necə deyərlər, şovinist imperiyasından Azərbaycanı təmizləmək lazımdır. İstəyir o güney olsun, istəyir o quzey olsun. Fərqi yoxdur. Yəni biz bir dəfə qalxmalıyıq. Məni düzgün başa düşün. Bəsdir daha bax, soğan alamıram, ay kartof aldım, pendir alamıram, ay çörək alamıram, ay dilənirəm. Qutarın qul təfəkküründən. Təmiz qutarın qul təfəkkündən. Biz həqiqətən bu torpağın yəsiyik və ağası olmalıyıq. Bütün Azərbaycan xalqı bu torpağın ağası olmalıdır. Ona görə mən sizin hamınıza can sağlığı arzu edirəm. Mətin olmağınızı, ruhdan düşməməyinizi və bu yolda mübarizəyə hazırlaşmağınızı dəvət edirəm. Qabil, məni sən Allah üzr deyirə mən ta sizin axıl sözlərinizdən. Allah sizi var eləsin. Allah sizi bəlkə var eləsin. Sağ ol, Allah amanəti. Çox sağ ol. Dəyərli vətənim, dəyərli soydaşlarım. Deməli, keçək az sonra bilirsiniz ki, TikTok-da yayınımız başlayacaq. Bircə dəqiqə ora keçməmişdən qabaq İlham Əliyev bugün bildiyiniz kimi Astarıya getmədi. Hələ İlham Əliyev getməmişdən təxminən 15 gün qabaq yadınızdadırsa talışlar ayağa qalxacaq deyə belə bir söhbət oldu. Və İlham Əliyev ora xüsusi 1000 nəfər Yezidi Kürd alaylarını göndərdi alayını. 1000 nəfərdən ibarət Yezidi Kürdü silahlı qruplar göndərdi və hələ o necə deyim gizli silahlı 1000 nəfərdən ibarət qrupdan başqa digər qruplar da göndərdi ki, xalq ayağa qalxar və s. və ilaxırı. Və dəyərlən vətən gördüyünüz kimi İlham Əliyev bugün Lənkəranda türmə açılış elədi və bir neçə türmə də tikilir ölkədə bir çox bölgələrində. Və bu nəyin mesajı idi? Talışlar, sizi içəri dolduracam. Türmə açıldı. Dünyanın, amma mən bir dənə xahiş edirəm də. Dostlar, xahiş edirəm. Mənə bir dənə ölkə göstərin ki, orada prezident türmə açılışına gedir. Belə bir ölkə görə bilməzsiniz. Belə bir ölkə görənməsi. İlham Əliyev prezident açılışın, türmə açılışına İlham Əliyev gedirsə, İlham Əliyev, o nə deməkdir? Bu bir mesajdır ki, hamınızı türməyə dolduracağam.
deməkdir, əziz həmvətənlərim, biləsiniz. Xalqı qıracam, türməyə dolduracam, kreslonu verməyəcəm. Elə bir vəziyyət ki, ya 90% xalq qırılmalıdır, 10% və ilham yaşamalıdır 10%-dən bir yerdə, ya da bu ilham xalq ayağa qalxmalıdır, 90% İlham Əliyevi məhv eləməlidir, o 10% də cəzalandırmalıdır, ağırlandırmalıdır və xalq ölümdən qurtulmalıdır. Dəyərli vətəndaşlarım, dəyərli soydaşlarım, deməli, burada önəmli xəbərlər var, bu Yetim Sabir barədə önəmli xəbərlər var. Bilirsiniz, mən bunu burada yox, o biri TikTok-da çatdıracağım, çox önəmli xəbərlərdir Yetim Sabir barədə. Deməli, İlham Əliyev talışların heç orasını da yiyənməz. Biləsiniz ki, talışlar İlham Əliyevi neyin yer? Talışlar hamısı qabil deyir və bu yaxından çox şey görəcəksiniz. Əzizən vətənlərin, dəyərli soydaşlarım, deməli, İran Pakistanı raketlə vurdu. Pakistan qonşularına, deməli, Belçistan, deməli, Qurtuluşun ordusunun milislərinin geniş çaplı füzə saldırısı gerçəkləşdirdiyi duyurdu. Pakistan İranla savaşsa, Türkiyə çox güman ki, harada yer alacaq, bilmirəm mənə. Türkiyə nərdə olan Blübi, Batırbi, sıçıb batırıb Türkiyə. Türkiyə daha dəhşətlidir. Sadəcə bir inqilabçı lider lazımdır ki, xalqı yerə qaldırsın. Və salın, külüb tösün Erdoğan'ı o qara dənizə. Uzun sözün qısası, dəyərli vətənlərim, dəyərli soydaşlarım, deməli, qutardı yayını, qabil qutardı yayını, kes TikTok'a, millət sizi gözləyir. Aha. Deməli, TikTok'a baxa görə TikTok'da nə idi? İndi keçirəm TikTok'a, dostlar. Dostlar, keçirəm az sonra. Səbr eləyin, çox önəmli. Çox önəmli. Bir də TikTok kanalı olmayanlar. Doğrudan da hər gözəl efirimiz, bilirsə burada deyiləsi efir var, burada olası, burada ciddi siyasət gedir, orada ilimli siyasət gedir biləsiniz ki. Ona görə çox maraqlıdır. Deməli, keçək var burada TikTok'da artıq 46 min görürsünüz ki, dəyərli vətənlər. Bax, 1 saat 20 dəqiqə bundan qabaq video qoydum, baxın. 1 saat 20 dəqiqə bundan qabaq video qoydum, nə qədər baxış olubdur. Baxın, 1 saat 20 dəqiqə qabaq video qoydum. 41 min üzr istəyirəm, görün. 41.800 baxış olubdur, baxın. 45 min, deməli, 46 min. 45 min, 46 min artıq abunəmiz var, 46 min. Bir sutqaya 1500 var idi, harca 46. 1500-ə qədər var idi. Bir sutqaya 24 saada, dünən bu vaxtı eləyirdim, ha, TikTok-u. 24 saada 45-46 min, 45 min abunə. Necədir sizin üçün? Mənim TikTok-umu bağladasınız, canınız sağ olsun. Həmən birini də açacağım. Bir sutqaya ki, 45 min baxış toplayıram və salam. Bir sutqada ki, 1 milyon 200 mindən çox izləyicim olur, deməli, evizi yıxacam. İlham Əliyev, öz aramızda da görürsən, boğazımda mədəmdə də qastrit var, asit gəlir, qıqqıldıya efir aparıram İlham Əliyev, görürsən İlham Əliyev. Məni niyə vadar eləyirsən ki, TikTok-a çıxım İlham? Mənim YouTube-umu vurmasaydın, YouTube-uma təsir etməsəydiniz, yəni hər cürə təsir, bütün show proqramlar mənim efirim vaxtı olur, bütün işıq kəsmələr, internet kəsmələr mənim efirim vaxtı olur. Yəni mənim YouTube-umu vurmasaydınız, YouTube-umda kifayət qədər izləyici sayım olsaydı əvvəlki devirdəki kimi, mən TikTok-a çıxmazdım. Səsimi daha çox duyurmaq üçün TikTok-a çıxıram. Əzizən vətənlərim, indi saat Bakı vaxtı ilə deyənmərəm, Avropa vaxtından 19.40-dır, 38.40-dır. Yəni, 22.40. 20 dəqiqədən sonra TikTok-da olacağım. Və hər biriniz qonşuda, evdə, cavanlara deyin, TikTok səhifəsi açsınlar. Hər biriniz gəlin TikTok-a məni dəstəkləməyə. TikTok-a ordu kimi girəcəyik. TikTok-u darmadağın eləyəcəyik. Əzizən vətənlər, TikTok kişilərin üzünə həsrət qalıbdır. Kişiləri görəcəklər. Dəyərli dostlar, dəyərli vətənlər, gəlin TikTok-a. Burada isə sağ olun. Tam Bakı vaxtlarının 23.00-da Qabil Məmmətli səhifəmizi gördünüz də, yəni bir də verməyə ehtiyac varmı? Bax, səhifəmiz budur. Qabil Türkoğlu yazanda çıxmır.
Deməli, baxın, səhvimiz budur. Qabil Məmmədli. Qabil Məmmədli. 46 min abunə. Bir sutkaya. Bir sutkaya 46 min abunə. Nəysə. Allah bir sutkaya 1 milyon 300 min, 200 min baxış. 46 min abunə. Necədir sizin üçün? 80-90 minə də yaxın bəyənmə. Necədir? Əla, super. Hələ 100 minlərlə o tıklama, barmaqlama olur. Bilmiyorum, deyilər tıkla, tıkla. Barmaqlama da o tıklamadır, nədir? Keçən və yarım milyonu keçdikdə. Nəysə, sağ olun, salamat qalın. Gəlin ora. 20 dəqiqədən sonra başlayırıq.